Это о том, что кто родился в Азербайджане, вырос, жил и воспитан в Азербайджане, хоть где бы ни жил, он никогда не забудет свой родной Азербайджан, родную родину, никогда не забудет. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam doğma vətənimsən, ayrılarmı könül candan, Azərbaycan, Azərbaycan. Sən bir oğul, mən bir oğul, sən bir ana, odur ki, bağlıyam sana, hankı səmtə, hankı yana, hey uçsam da yuvam sənsən, elim günüm, obam sənsən, ayrılarmı könül candan, Azərbaycan, Azərbaycan.